bizim tərəflər. Salam, əziz tamaşaçılar, xoş gördük hər birinizi. Bu günlərin bizim tərəflər yenə hər zaman olduğu kimi axtarıb, araşdırmaqda və tanıtmaqdadır. Elə ki, bu günlərim sizə təqdim edəcəyimiz kənd, əlbəttə ki, yenə Tovuzun, Azərbaycanın dilbər güşəsi olan və təbiəti ilə hər zaman diqqət mərkəzində olan Tovuzda və Tovuzun çox maraqlı bir kəndi Cilovdarlıdadır. Cilovdarlı kəndini bu günlərim sizə təqdim edirik və ən əsası bu günlərim siz bu kənddə yaşayıb, yaradan, yazıb, yaradan, eyni zamanda tanınmış insanları tanıyacaq. Bir sözlə bu kəndi daha yaxından tanıya biləcəksiniz. Diqqətiniz bizdə olsun, bizdən heç bir yerə ayrılmırsınız. Bu dəqiqədən etibarən bizim tərəflər çox maraqlı bir kəndi tanıtmaqdadır. Bizim tərəflər. Dəyərli tamaşaçılarımız, artıq gördüyünüz kimi biz kənddəyik və kənddə olduğumuz vaxt ərzində isə bu günlərim sizə bu maraqlı kəndin statistik məlumatlarını çatdıracaq. Əlbəttə ki, sizlər görəcəksiniz və biləcəksiniz ki, Cilovdarlı kəndində nə qədər əhali yaşayır, ümumiyyətlə, hansı təsərrüfat sahələri ilə məşğuldurlar. Bir sözlə, bu kəndin ən son statistik məlumatlarını bu günlərim siz bizim tərəflərdən və bizdən eşidəcəksiniz. Elə ki, diqqətiniz bizdə olsun. Hal-hazırda biz nümayəndəliyə yaxınlaşmışıq və nümayəndəlikdən görək bizi kim qarşılayacaqdır bu günlərim. Artıq gördüyünüz, bax, bu məkan nümayəndəlikdir və burada bizi çox gözəl, dəyərli bir insan var ki, o qarşılamalıdır. Ümid eləyirəm ki, onunla həm söhbət olub, çox maraqlı faktları ala biləcəyik. Necəsiz? Sağ olun, canım, sağ olun. Və mən istərdim ki, dəyərli tamaşaçılarımız ilk öncə elə müəllimimizin özünü tanıyaq və açıq havaya çıxaq. Gözəl bu, belə deyərdim, təbiətin bu gözəl çağında məncə içəridə oturmağın heç yeri yoxdur. Canınız sağ olsun. Siz içəri oturaq, siz içəri oturaq. Əlbəttə ki, bizim verilişimizin elə formatına uyğun olaraq da biz hər zaman gəzir, axtarır, tanıyır və tanıdırıq. Elə buna da sadiq qalaraq elə sizinlə də açıq havada həm söhbət olaq və bugünləri ilk olaraq sizi tanıyaq. Sizin dilinizdən də bu kəndin statistik məlumatlarını çatdıraq. Buyurun. Mən Rəzayev Qurban Mirzəoğlu, bu kəndin icra nümayəndəsiyəm. Bir neçə ildir burada işləyirəm. Statistik məlumatlar da şəhərdə verərdim, onu deyərim şəhərdə. Statistik məlumatlarımızı da biz tamaşaçılarımıza çatdıracaq. Məlim, statistik məlumatlar burada mı çatdıraq, yoxsa içəri? Şəhər yaxşı, içəridə də bu şəhərdə. Dəyərli tamaşaçılarımız, gəlin birlikdə daxil olaq içəri müəllimin otağına və müəllimin otağında sizə bu kəndin əhalisini, ərazisini, yaşayış tərzini, hər birini eynilikdə sizlərə çatdıraq ki, siz dəqiqliklə biləsiniz ki, Cilovdarlı hardadır, harada yerləşir və orada kimlər yaşayır, nə qədər əhali yaşayır. Bunun hər birini siz bizdən öyrənəcəksiniz. Diqqətiniz bizdə olsun. Bizim tərəflər. Bu kəndin ərazisi, kənd yerləşən ərazi 80 hektardır. İndi bu sot halı hazırda əkin sahəsindən, onun sonrasından, örüş sahəsindən bir yerdə haradasa 3500 hektar yer var.
3500 hektar. Bu kənd iki hissədən ibarətdir. Qədəri, Culodarlı, Qədəri hissədən ibarətdir. Bu hal-hazırda biz oturduğumuz yer Pusadeli kəndinin sentridir. Kəndinin sentridir. Bu kəndin 2578 nəfər əhalisi var. 800 təsərrüfatdır. Ondan sonra əhalisi ən çox kənd təsərrüfatı və heyvandarı ilə məşğullandı. Sonra kəndin ümumiyyətlə strateji mövqeləri, belə deyək də, sərhəd olduğu kəndləri. Hansı kəndlərlə həm sərhəddir? Bu kənd Xatırlı ilə sərhəddir, böyle o qonşu kənd Xatırlı ilə sərhəddir, Mürkülü ilə sərhəddir, onun sonrasından Almədənin ərazisindən torpaqlarımız qonşudur, onun sonra Bozorxanlı hissiyinə qonşudur. Bundan başqa kəndin rayonla magistral yola çıxışı nədirlərdir? 8 kilometrdir. Kəndin magistral yola 8 kilometrdir. Və burada yaşayan, yəni yaşanmış dəyərli insanlardan. Burada yaşamış olur və eyni zamanda buranın şəhidləri haqqında məlumat verək. Buranın o şəhidlər haqqında mən deyərəm ki, burada dəyərli insanlar çox olubdur. Yaxşı alimlərimiz var, professorlarımız var, ondan sonrasından Şəhiddə dediğim də şəhid 8 nəfər şəhidimiz var. Onun biri deyilə mənim üç kiçik qardaşımdır. Tamaşaçılarımızın da artıq məlumatı oldu ki, bu kənddə nələr var, kimlər yaşayır, nə qədər əhali yaşayır, nə qədər ərazisi var. Və ən əsası onu bildiniz ki, Cilovdarlı və Qədiri kəndləri ikisi eyni nümayəndəlikdə yerləşir, amma onları heç də bir-birindən ayırmırlar. Elə biz də bu günləri bu hər iki kəndi bir-birindən ayırmayaraq onların hər ikisini sizlə tanış edirik. Əlbəttə ki, adları başqa olsa da onlar bir nümayəndəlikdə bir kənd olaraq tanınır və biz də çalışacağıq ki, bu günləri bu hər iki kəndi sizə daha yaxından tanış edirik. Həm onun bədii sahədə çalışan tanınmış insanlarını, eyni zamanda əlbəttə ki, burada yaşayıb yaradan insanlarını, tarixini, keçmişini, bu gününü bir sözlə görüntülərimiz vasitəsilə elə nəyi gördüksə, onun hər birini biz sizə çatdıracaq. Diqqətiniz bizdə olsun, bizdən heç bir yerə ayrılmırsınız. Bizim tərəflər. Tamaşaçılarımız artıq kənddə olduğumuz müəyyən bir müddətdir və bu müddət ərzində isə gəlin biz kəndin təhsil ocağı ilə maraqlanaq və onu da sizlərə təqdim eləyək. Elə ki, diqqətiniz bizdə olsun, indi hal-hazırda həmin məkandayıq və məktəbdə bizi qarşılayan gözəl bir müəllimimizi görürəm. Salam, hər vaxtınız xeyir olsun. Və biz bizim tərəflər teli layihəsi ilə bugün Azərbaycanı qarış-qarış gəzir və tanıdırıq. Bu günlərimdə əlbəttə ki, bu kənddə qonağıq və bu kəndi tanıtmaq niyyəti ilə gəlmişik. İlk olaraq sizi tanıyaq, sizin dilinizdən də bu möhtəşəm məktəbimizi tanıyaq, gözəl qədim məktəbimizi tanıyaq. Tanıyaq, görək, bilək ki, burdan kimlər yetişib, kimləri yetişdirib bu məktəbi, ümumiyyətlə bu məktəbin tarixinə bir nəzər salaq. Buyurun. Xoş gəlmişsiniz. Əvvəla xoş gəlmişsiniz. Mən də sizin bir işi çox dəstəkləyirəm. Bizim məktəbin kollektivi də, kənd cəmiyyətində, qonşu kəndlərdə, Qazax rayonunda, Qıstavar rayonunda bu verilişə həmişə baxırlar, daimi də izləyəcək. Ona görə bu çox önəmli veriliş sayıq biz, daimi olsun, həmişə biz də yaxşı veriliş kimi qəbul edirik. Özünüzə təqdim edin, müəllim. Mən 10 ildir məktəbin direktoruyam, Quliyev Arif Yunusoğlu. Mən özüm də 1971-ci ildə həmin məktəbin məzun olmuşam, sonra Bakı Dövlət Universitetinin fizika fakültəsini qurtarıb, təyinatla həmin məktəbə 78-ci ildə müəllim gəlmişim.
Və həmin gündən buraya kimi də burada müəllim işləyirəm və 2000-ci ildə məktəbin direktoruyam. Məktəbin tarixi belədir ki, əvvəllər bu kənd Kürün qırağında yerləşib, cəmaat təmiz orada yazılır, mallarla məşğul olur. Və orada 4 illik məktəb kimi fəaliyyət göstərib, 28-ci ilə kimi. 28-ci ildən kənd başlayıb köçməyə, 38-ci ilə kimi. Və 38-ci ildə kənddə 7 illik məktəb fəaliyyətə başlayıb. 7 illik məktəb fəaliyyətə başlayıb, 1955-ci ildə məktəb olub 8 illik. 1976-cı ilə kimi 8 illik məktəb fəaliyyət göstərir. 1976-cı ildə məktəb olub və məktəbin də yaxşı məzunları olub. Keçmiş serinin böyük ali məktəblərində, nüfuzlu ali məktəblərini qurublar. Hal-hazırda məktəbin 2 nəfər məzunundan 2 nəfər elmlər doktoru, 14 nəfər elmlər namizədi var. Və məktəbimizin son illərdə nailiyyətləri lap çoxdur. Belə ki, son 3 ildə 2009-cu il məzunlarından 18 nəfər, 2010-cu il məzunlarından 16 nəfər, 2011-ci il məzunlarından 18 nəfər müxtəlif ali məktəblərə qəbul olunur. Keçən rayon üzrə 16 nəfər 600 baldan yuxarı bal toplamışdı. Onların içərisində 2 nəfər bizim məktəbimiz şagirdləri olmuşdu. 675 bal Quliyev Alim Qafqaz Universitetinə, Qasımova Tənzilə 602 balla Bakı Dövlət Universitetinə qəbul olmuş və hal-hazırda orada əlası kimi oxuyurlar. 5 nəfər 500-dən yuxarı bal toplamış və bu da keçən bizim məktəbimiz rayon üzrə birinci 5 məktəbin içində olmuşdu. Qəbulun nəticəsində. Hal-hazırda da məktəbimiz bu il 41 nəfər məzun bitirib. Ayın 13-də imtihanlar olacaq. Həmin imtihanlarda da uşaqlar bizim nəticəmizə görə çox yaxşı nəticələr göstərməyi gözləniləcək. İnşallah. İnşallah təbrik eləyirik və sizi bu uğurlarınıza görə təbrik eləyirik. İnşallah da bu ildə uğur qazanar bu məktəb və dövlətimiz üçün, ölkəmiz üçün layiqli gənclər yetişdirərsiniz. Sizə bu işdə uğurlar arz edirik. Əlbəttə ki, hər bir məktəb bizim təhsilimizin və gələcəyimizin inkişafında çox böyük rolu var və hər bir məktəbin kollektivinə də öz minnətdarlığımızı bildiririk ki, gənclərimizi vətənimiz üçün layiqincə yetişdirirlər. Minnətdarıq sizə. Dəyərli tamaşaçılarımız, proqramımız da davam etməkdədir. Bizdən heç bir yerə ayrılmırsınız. Bura həqiqətən maraqlıdır. Bizim tərəfdən. Dəyərli tamaşaçılarımız, indi isə gördüyünüz məkan həqiqətən də bunu mən burada, bu məqamda vurğulamalıyam ki, olduğumuz kəndlərdə bu cür şəraitdə birinci səfərdə tibb məntəqəsi görürəm və çox gözəl, çox belə necə deyərlər, insanın ruhunu oxşayan, zövqünü oxşayan bir bu havası var bu məkanın. Həqiqətən də düzdür, burada şəfa verilir, şəfa verilən bir məkandır. Həm də insan ruhunu oxşayan, gözəlliyi ilə ruhunu oxşayan bir məkandır bura. Və bu gözəlliyə görə mən minnətdaram, bax, bu cür şəraiti salan insanlara, ümumiyyətlə, bax, bu cür imkan yaradan, şərait yaradan və tibbi müəssisələrimizin inkişafına, zəmin yaradan, inkişafına şərait yaradan insanlara çox sağ olun deyirik ki, bugünkü gündə bax, bu cür gözəl Avropa standartlarına cavab verən bir tibbi mərkəzi bu kəndə hazırlayıb təqdim ediblər və bugün də əhali bundan lazımınca istifadə edə bilir. Məlim, istəyirəm elə bu tibbi mərkəz haqqında da məlumat verək və tamaşaçılarımız da bilsin ki, həqiqətən də regionda bax, bu cür ən əsasda kəndlərdə bu cür gözəl, maraqlı tibbi mərkəzlər var. Bax, bu haqda istəyirəm. Bu tibb məntəqəsini 2010-cu ildə bizim kəndin görkəmli oğlu, gözəl insan öz hesabına, şəxsi hesabına bu məntəqəni tikib təhvil verdir bizim kəndə, təhvil verir. Çox yüksək səviyyədə təhvil verilibdir bu məntəqə. Xalqın xidmətə verilibdir. Çox gözəl və artıq 2010-cu ildən fəaliyyət göstərən bu mərkəz xalqa hər zaman onun sakinlərinə xidmət edir və burada lazımca xidmət göstərilir. Daha maraqlı hadisələrin şahid olmaq istəyirsinizsə, hələ ki, biz izləməyə dəyər. Bizim tərəfdən. Dəyərli tamaşaçılarımız, artıq gördüyünüz kimi kəndimizi tanımağa davam edirik və çalışırıq ki, kəndi sizdən daha yaxından tanış edək. Bu kənd çox maraqlıdır. Ümid eləyirəm ki, kəndin tarixini də sizlərə çatdırsa, hər biriniz bu kəndin tarixini dərindən biləcək və biləcəksiniz ki, bu kənd neçənci illərdə yaranıb və bunun
tarixi nə vaxtdan başlayır bax bu məkanın. Bax bu haqda ən geniş məlumatı əlbəttə ki kənd sakinlərinin görüşüb onlardan sizlərə təqdim edəcəm və qarşıdan bir müəllimimiz gəlir. Gəl müəllimimizlə də görüşək. Salam, hər vaxtınız xeyir olsun. Və mən istərdim ki elə ilk müəllimimizi tanıyaq. Mənim bildiyim məlumata görə kənddə və bizim artıq məlumat vermişdik ki, müəllim bizimlə burada görüşsün. Artıq bunun haqqında müəllimin də məlumatı var. Mən bildiyimə görə kənd Qədiri kənd bələdiyyəsinin, sədridir. Yaşar Abdiyev. Yaşar Abdiyev. Və müəllimlə biz burada görüşməli idik və mən gözləyirdim ki, müəllim gəlsin və bizimlə görüşsün, bu günlərin, bu kəndin tarixindən bizə məlumat versin. Əlbəttə ki, kəndin tarixini bilmək istəyirsənsə, onun ziyalılarına yaxınlaşmaq kifayətdir ki, onlar sizə kəndin tarixi haqqında ən yaxşı, ən geniş məlumatları çatdıra bilsin. Mən artıq bu kəndi tanımağa başlamışıq. Və mən istərdim ki, sizin dininizdən də bu kəndimizi tanıyaq. Kəndimizin aksaqqallarının dediyinə görə 3-4 əsr bundan qabağa gedir kəndimizin burada məskunlaşması. Yəni, Kür qırağında yaşayırdı bu kənd cəmatımız. Hər kənd 28-ci ildən başlayıb, 34-cü ilə qədər davamlı şəkildə və indi yaşadığımız məkana köçübdür. Gözəl cəmatımız var. Heyvandarlıqla, təsərrüfat, əkinçilik bir də heyvandarlıq bu işlərlə məşğuldur. Yaxşı ziyanlarımız var. Mən bilmək istərdi ki, bu kənd, hər bir kənd özünə məxsus hansısa bir bir kənd var ki, deyək orada tarix abidələri ilə tanınır və yaxud hər kəndin özünə məxsus o tanışlıq simvolu var. Bəs bu kənd hansı cəhətləri ilə tanınır? El arasında, ümumiyyətlə bölgə arasında, qərb zonasında hansı cəhətləri ilə tanınır? Cəhətləri o düşün, tarixi qalamız olub, bizim torpaq qala, bizim kəndi adı çəkiləndə torpaq qala ondan yanaşı çəkilir. Çünki bizim torpağımızın bir hissəsində də torpaq qala yerləşir. Hal-hazırda bizim kəndin ərazimizə aid olan torpaq qala. Bu tarix abidəmiz var. Sonra elə güclü tarix abidələrimiz, indi yeni abidələrimiz, bax bu tim məntəqəmiz var, böyük məktəbimiz var. Və bunlarla bugünlərim Cılovdarlı kəndi tanınır. Bəli. Və dəyərli tamaşaçılarımız, əlbəttə ki, bu kəndi tanımaq bizlər üçün də çox xoşdur və ümid eləyirəm ki, bu kəndi daha yaxından tanıyacaq və sizlərə tanıdacaq. Ələ qarşıda sizi çox gözəl anlar gözləyir. Əlbəttə ki, bu günləri biz məcburiyyət qarşısında proqramımızı burada yekunlaşdırırıq. Növbəti gün kənddə olacaq. Yəni, sabahsı gün yenidən kənddə olacaq. Çünki mən sizinlə görüşəcəm və həmin kənddə, bu kənddə, gördüyünüz kənddə siz bədii hissəni görəcəksiniz və orada gözəl şairimiz, yazışımız olacaqdır və ən əsaslı gözəl bir məclis olacaq ki, bundan zövq alacaqsınız. Bu günləri məcburiyyət qarşısında proqramımızı yekunlaşdırırıq. Bu da təbiətin şıltaqlığıdır, çünki yağış yağmağa hazırlaşır və inanıram ki, sabahsı gün bizə imkan verəcək, biz onlarla sizləri görüşdürə biləcək. Elə ki, diqqətiniz bizdə olsun, bizim tərəflər davam edir, bizdən ayrılmırsınız. Bizim tərəflər. Dəyərli tamaşaçılarımız, artıq gördüyünüz kimi bizim kəndlə tanışlığımız davam edir və bu müddət ərzində kəndin ziyalılarla söz açacaq və ya kəndin ziyalıların sizlərlə tanış edəcəyik. Elə ki, bizimlə bərabər olub, bu kəndin yazıb yaradan insanlarını tanımaq istəyirsinizsə, bu dəqiqədən itibarən diqqətiniz bizdə olsun. Və müəllimlə bərabər artıq müəllim statistik məlumatlardan da sizə tanışdı və bu günlərimdə bizimlə bərabər bu kəndin tanınmasında bələdçi kimi maaş kömək edir və ümid eləyirəm ki, müəllimlə bərabər bu kəndi sizə daha yaxından tanıda biləcək yazılarım. Müəllim, istərdim ki, kəndin ziyalılarından söz olacaq və bu kəndin yazıb yaradan insanların bir tanıyaq. Kəndin gözəl ziyalıları var, gözəl olanları var, gözəl şairləri var. Biz bu kəndi fəxr edirik biz onlarla. Allah rəhmət eləsin, ölənlərə İsmail Sadıqlı bir növrəli yaxşı təcrüs ustası olubdur, təcrüs yazan olubdur. Ondan sonra bu kəndin Aşıq Mirzə kimi aşığı olubdur. Şəxsən Cılovdarıdır, bunların Tovuzda yaşadıqlarına baxmayan, bunlar elə o şairlərdən biri də indi burada bizim Tuzakində girəcəyimiz həyatda olacaqdır. İndi o bu gəlib buraya Gəncədə yaşadığına baxmayaraq bizim atası evinə gəlibdir, ata evində. Söhbətimizi davam etdirəcəyik ona. Elə ki, bizimlə bərabər olursunuz, gəlin birlikdə həmin ziyalı insanları tanıyaq, şairlərimizi tanıyaq. Ümumiyyətlə, bu kəndin yazıb yaradan insanlarının dilindən gözəl, maraqlı şeir parçalarını sizlərə çatdıraq. Bir sözlə, artıq səsi də gəlir, aşıq da var. Bəli. Bu həyatda aşıq da var. Ümid eləyirəm ki, onun da o sazının simlərindən avazlanan o səs bizim hər birimizin ruhumuzu oxşayacaqdır, mən buna əminəm. Bizim tərəfləri izləməyə davam edirsiniz, bura çox maraqlıdır. Və artıq biz həmin həyata daxil olmaq istəyirik. Görək,
bu səs küydən bizə eşidən olacaq mı? Artıq səs də gəlir. Salam, hər vaxtınız xeyir olsun. Nə tərsiz, nə tərsiz? Hoş gəlirsiniz. Hə, deyirəm, şair həyəti, şair belə deyək, elə obası həqiqətən də bilinir. Bu günləri bura bir şair yurdudur, mən deyərdim. Çünki elə həyətə girəndə, həyatda olan və bu insanların aurası, insanların səmiyyəti, qarşılanma belə deyək, özəllikləri bir daha subut edir ki, bura çox maraqlı olacaqdır. Diqqətiniz bizdə olsun. Sağ olun. Görəm, bax, yaz gəlib, elə yazın ən gözəl, ən maraqlı çağıdır. Belə gözəl bir masa arxasında əyləşib, deyib, gülüb, sazın gözəl ifalarını eşitmək, şairin dilindən gözəl şeirləri eşitmək, bax, bu günlərim sizlərə nəsib olacaqdır. Diqqətiniz bizdə olsun. Biz onlara yaxın getməliyik, gedə görək kimlər var, kimlər yox. Məllimimizi tanıyaq. Tanıyaq. Adınız? Məhərəmov Həsən Hüseynoğlu. 1932-ci ildə Tavuz rayonu Cilodavrı kəndində anadan olmuş. Aha. Orta məktəbi bitirmiş, sonra kənd təsərrüfat texnikum qurtardıqdan sonra ömür boyu zotsen işləmiş. Sonra nəvəmiz, nəticələrimiz hamısı öz yerində. Çox gözəl. İndi isə ağsaqqal bir baba kimi bəli. Bu evə, bu ailəyə bir rəhbərsiz. Rəhbərsiz də baba olun. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Qiyas müəllimi artıq mən tanıyıram. Bəli. Qiyas müəllimlə tanışıq. Aşığımızı salamlayıram. Hər vaxtınız xeyir olsun. Sizləri salamlayırıq. Və bu günlərin bizim tərəflər tele layihəsi Qiyas müəllimin bu tərəflərə gəldiyini bizim nümayəndəlikdən məlumat aldıq və onların göstərişi ilə bu günlərim sizin burada olmağınız bizlər üçün də çox xoşdur. Ümid edirəm ki, bu gün bu məclis həm bizim tərəfləri izləyənləri, eyni zamanda saza sözə qiymət verənlərin ürəyincə olacaqdır. Çünki bura çox maraqlıdır, bura bizim tərəflərdir. Bizim tərəflər isə hər zaman sazı ilə, sözü ilə, şeiriyyatı ilə tanınıb. Elə ki, siz də tanımaq istəyirsinizsə, bizdən heç bir yerə ayrılmasınız. Bura həqiqətən maraqlıdır. Bizim tərəflər. Dəyərli tamaşaçılarımız, artıq gördüyünüz kimi biz şairimizlə, aşığımızla dəyərli və bu kəndin, belə deyək, ilk girdiyimizdə sahibi olan və bizi qarşılayan gözəl səmimi insanlarla, eyni zamanda ev sahibləri ilə burada əyləşmişik və onu da qeyd edeyim ki, həqiqətən bu kəndə gələndə ümumiyyətlə Tovuzun kəndləri, digər rayonlarımızın kəndləri, ümumiyyətlə Azərbaycanın kəndləri bir-birindən maraqlıdır və qonaqpərvərliyi, səmiyyəti ilə də daim diqqət mərkəzindədir. Elə ki, mən bu günlərin bu məclisdən sizə tanıdacağım insanları ilk öncə sizinlə yaxından tanış etmək istəyirəm və biləsiniz ki, bu günlərin bu masa arxasında kimlər əyləşib, kimlər sizlərlə danışacaq, həm söhbət olacaq, eyni zamanda kimlər öz şeirini sizə deyəcək və kimlər öz ürəyindən gələn səmimi sözlərini deyəcək və aşığımız hansısa savaları ilə bugün ruhumuzu oxşayacaqdır. Bir sözlə, bunların hər biri yalnız və yalnız bizim tərəflərdə, bax, bu məkanda olacaqdır. Onun hər birini siz izləyəcəksiniz. Mən Qiyas müəllimi artıq tamaşaçılarım bir dəfə mənim efirimdən görüblər. Bizim tərəflərdə yox. Türkiyəli televiziyasının çox gözəl bir layihəsi həyata keçirilmişdi ki, Saz Söz Dünyası həmin layihədə Qiyas müəllim iştirak etmişdi. Bizlə şair kimi öz şeirlərini yazdığı, belə deyək, o misralarını bizim tamaşaçılara, bizi izləyənlərə ərmağan eləmişdi. Qiyas müəllim artıq tanıyırsınız, Qiyas Cilovdarlı. Sadəcə olaraq belə tanıdacam və belə təqdim eləyəcəm. Mən istərdim ki, Qiyas müəllimin dilindən də burada eləşən, əlbəttə ki, biz artıq müəllimgilə tanışıq və digər müəllimimizi tanıyacaq. Mən istərdim ki, burada eləşən digər qonaqlarımızı da Qiyas müəllimin dilindən tanıyaq. Buyurun. Əliyar müəllim, bura mən əslində bu şəhərdə doğulmuşam, 1935-ci ildə Cilovdarlı kəndində dünyaya göz açmışam. 50-ci ildə mən bu kənddən çıxmışam, Gəncəyə getmişəm. Arada bir seyrə-seyrə gəlmişəm, getmişəm. İndi hal-hazırda bu oturduğumuz yer mənim böyük əmi oğlum Həsən. Həsənin də yaxşı şeirləri var, yazır. Bu gün mənim Həsən əmimdə bilir, şeirlərdən eşidəcək. Bura elə bildin ki, mənim at ocağım sayılır. Biz hal-hazırda Həsənin evində əyləşmişik. Çox gözəl, çox gözəl. Onun qonağıyıq, səmimi qonağıyıq. Burada aşığımızdır, burada mənim qonşumdur, mənlə əyləşib Aşıq burada. Aşıq Salih. Aşıq Salih. Dəli, qoş,
Dəli Dağlı deyir. Aşıq Salih Dəli Dağlı, bəli. Aşıq Salih Dəli Dağlı. Burada Tahir qardaşı, Tahir mənim qonşumdur, yoldaşımdır. Bunlar da sizin öz bizim nümayəndəliyimiz. Nümayəndəliyin hər zaman bir bəli, bələdçiləridir. Bu əyləşiblər burada, bəli. Bəli, bu kəndin sahibləridir. Sahibləridir, bəli. Onlar bizə yaxşı tanıdacaq bu kəndi. Nəinki biz bilirik, onlar bizdən çox bilir, nəinki biz o qədər bilirik. Elə deyilmi? İnşallah tanıyacağıq və mən istərdim İnşallah. Ki, müəllim, artıq sizlə tanışıq və digər müəllimimizi də tanıyaq. Əjdər İbrahim oğlu bizim Elin Obanın ağsaqqalı oğludur, yaxşı olandı. İnşallah, İnşallah. Əjdər müəllimi də bir tanıyarıq. Onu da dilindən bu kənd haqqında eşidə bildiklərimizi eşidərik. Tanışlığımız artıq başa çatır. Bəli. Artıq bir-birimizi tanıyırıq və bu günlərin bu masa arxasında olacaq söhbətlərin də şahidi əlbəttə ki, tamaşaçılarımız olacaq ki, burada hansı maraqlı hadisələr olacaq. Deyirəm, şahid. Bəli. Bir məclis qurulursa, bəli. Bu günlərin bizim tərəflərdə mən belə qeyd eləyərdim ki, bir məclis qurulacaqdı. Bəli. Burada söz deyən də olacaq, saz çalan da olacaqdı, fikir bildirən də olacaqdı. Elə ki, mən istərdim ki, şair dilindən bəli. Saza mı söz verək, şeiriyyata mı? Siz nə tərbəslər görürsünüz, mən ikisinə də hazıram. İstəyirsiniz ki, saza verək, istəyirsiniz, mən danışım. İndi meydan sizindir. Bəli. Aşığımız saz ifasını. Buyur. Siz də şeir tövbələrinizi tamaşaçılarımıza çatdır. Buyur. Əzizlərim, diqqətiniz bizdə olsun, bura çox maraqlıdır. Buyur, aşıq. Bizim tərəflər. Mən İlk öncə Türkiyə TV-nin rəhbərliyinə, sizlərə, hamınıza öz təşəkkürümü bildirirəm ki, bizim belə gözəl şairlərimizi, aşıqlarımızı və bütün bugünkü günü bu kənddə Qiyatçılov Darlının bu şəraiti yaratdığına görə icra nümayəndəliyinə öz təşəkkürümü bildirirəm. Və özünüz bilirsiniz ki, Tovuz Mahalı şairli şeirli diyardır də. Ona görə ki, İlk öncə üstadlardan istəyirəm bir şeir deyəm. Deyir, elini yurdunun dərdi qəminə ürəkdən yananın qadasını alım. Cəfası, vəfası, vüsal dəminə can verən cananın qadasını alım. Ana məhəbbəti, ata zəhməti, qardaş eytibarı, bacı isməti. Elə sədaqəti, dosta hörməti gözləyən insanın qadasını alım. Azaflı həmşən üzdün dərində, dünya əzabı var dünya zərində. Yaxşısı yerində, pisi yerində, həqiqət qananın qadasını alım. Və mən hər birinizə uzun ömür, can sağlığı arzu edirəm. Əliyar qardaşımıza da bizi gözəl şairimizi yad elədiyinə görə uzun ömür, can sağlığı arzu edirəm. Çox sağ olun. Şairimizin də ürək sözlərini alaq və keçək şeiriyyata saz ifasını. Mən də təkrar olmasın deyə sizin Türkiyə televiziya studiyasının bütün əməkdaşlarının hamısına can sağlığı, və onlara böyük yaradıcılıq uğurları arzulayıram. Bundan da yüksək səviyyədə yaradıcılıq uğurlarınızı görmək istəyirəm. İnşallah. Və mən Azərbaycan torpağı bilirsiniz çox zəngindir və Azərbaycan torpağı çox dahilər yetirib itirib. Bir balaca Azərbaycan haqqında bir balaca gəraylı şeir var demək istəyirəm. Buyurun. Hər diyardan səsi gəlir Azərbaycan torpağının şan şöhrəti dillərdədir Azərbaycan torpağının. Dolaşsam da diyar diyar, qəlbim onu anıb duyar. Ürəyimdə qeyrəti var Azərbaycan torpağının. Polad kimi bir sinədir, bulaqları dürdanədir, hər qarışı xəzinədir Azərbaycan torpağının. Göz baxdıqca nura batır, səsi eldən elə çatır, qoynunda çox dahi yatır Azərbaycan torpağının. Vurulmuşam çağlarına, əzəmətli dağlarına, yaz qonaq gəl bağlarına Azərbaycan torpağının. Adı incə, özü incə, hər bir daşı bir düşüncə. Şöhrətidir gözəl gəncə Azərbaycan torpağının. Hüsnünə bax göy xəzərin, məna dərin arzu şirin.
ünvanıdır gördüklerin Azerbaycan torpağının. Onu dünya mert tanıdı, Xətayının alqanıdır, Cilovdarlı qurbanıdır Azerbaycan torpağının. Belə zaman attı mən piyada Yatan bəxtim kim oyada Diyaman ama, diyaman ama Yaranamam bu dünyada Nizim gülmedi, gülmedi Diyaman ama Əliyar qardaşımıza da uzun ömürcan sağlıq arzu edirəm ki, belə gözəl şəhəriyyətimizi heç vaxtı unutmur. Şair doğrudan da Qiyas Cilovdarlı gözəl şairdir. Onu təhmən demirəm, onu tanıyanlar deyir, onu duyan insanlar deyir. Çünki həqiqətdən yazır. Zaman atılım mən piyada, yatan bəxtim kim oyada, yaranandan bu dünyada üzüm gülmədi, gülmədi. Her ne gördüm, heder gördüm Gelenleri yeder gördüm, yeder gördüm Diyaman aman Nağır yazık, heder gördüm Gözüm gülmedi, gülmedi Diyaman aman, diyaman aman Her ne gördüm, heder gördüm, gelenler ceder gördüm, ağrı, acı, keder gördüm, gözüm gülmedi, gülmedi. Darlin alan yedi Mulah belli falan yedi Diyaman aman, diyaman aman Yaşar Hediyeti yalan yedi Sevip gülmedi, gülmedi Sevip gülmedi, gülmedi Var ol, var ol, var ol. Cilovdarlı alan yedi, ulaq belli palan yedi. Həqiqəti yalan yedi, sözüm gülmədi, gülmədi. Yaşa, var ol. Və bir də hamınıza uzun ömürcan sağlığı arzu edirəm. Bizim tərəfdən. Dəyərli tamaşaçılarımız, aşığımızdan gözəl bir hava gəldi. Həqiqətən hər birimizin ürəyincə oldu. Bəli. Və ən əsas da bu günlərim həmin ifa edilən havanın sözləri deyilə Qiyas müəllimin özünə məxsusu idi. Çox gözəl, mənalı sözləri var idi, onu da qeyd edeyim. Ürəyimizi oxşadı, minnətdaram hər ikinizə. Və danışırıq indi hal-hazırda sizinlə bu kəndin yazıb yaradan insanlarından. Cilovdarlı kəndi yazıb yaradan və sözə sənətə qiymət verən bir bölgədir, bir kənddir. Və bu günlərimdə biz istəyirik ki, bu kəndin yazıb yaratmış insanlardan sizlərlə daha yaxından tanış eləyək. Və Qiyas müəllim artıq bu işlərin içində olan bir insan kimi, Bəli. Eyni zamanda digər əmimizin bu sahədə
Əlbəttə ki, onun da gördüyü işlər var. O da öz fikirlərini bildirəcək və öz şeirlərindən hətta tamaşaçılarımıza təqdim edəcəkdir. Aşımızdakı sözlərə ifalar. Qiyas müəllim, elə ilk söhbətimizi biz salaq Cülov Darlının yaradıcı insanlarından. Bir nəzər salaq keçmişə və keçmişdən üst tutaq gələcəyə, bugünümüzə. Buyurun. Mən şəxsən Cülov Darlının yaradıcı insanlarından elə mənim bələdçiliyim yoxdur. Çünki mən demirəm, mən buradan uşaq vaxt çıxmışam. Ancaq, tanıdığınız, ən əsas tanıdığınız insan. Tanıdığım insanlar. Adam mənim, mənə dərs demiş 4-cü sinifə qədər İsmail Sadıqlı müəllim təcnis yazırdı. Allah ona rəhmət eləsin. O bir görürdü ki, qaldırırdı eləmi bir uşağı dərsi söyləməyə. O dərsi bilməyəndə ona demirdi, otur. Əxsda dururdu, o birini qaldırırdı. O da bilməyəndə deyirdi, əxsda dur, otur, yoxdur. Belə-belə sinifin yarısayağa qalxırdı, dərsi bilmir, əxsda durub. Sonra üzünü tutup böyle deyirdi ki, deyirdi bana, oxumursunuz qabırsanlıq daşı kimi buraya nəyə yığılıbsınız. Allah ona qan gəlir, rəhmət eləsin. Bir də görürdüm, paprozu pükür oraya qoyur. Paprozu, bu, mən bilmirdim o vaxt ki, bu təzini yazır. Papros yanıb qutarır orada. Eşirdi, təlini təmbə çəkirdi. Bu, burada yazırdı. Deməli, bu, onda təzini qoşub yazırmış. Mən bir onu tanıyıram, bir də bizim kətdən öz əmə oğlumdur. Hal-hazırda o birə əmə oğlum da, kiçik əmə oğlum da rəhmətli onda çox hazır var, cavab var idi. Əhməd oğlu, Qasım oğlunun adı nədir? Cavanlardan. İndi onu sən tanıyırsansa sən, mən tanıdıqlarını yəni tanımıram, elə sən deyən bilmirəm. Çünki mən burada olmamışam. Digər əmimizin dilindən tanıyaq, əmimizdə də real materiallar var, faktlar var ki, bu kəndin yazıb yaradan insanlarını sizlərə tanıtmaq üçün. Buyurun. Sağ olun, xoş gəlsiniz bizim bu Cülovdarı kəndinə, bizim Cülovdarı kəndinlə yazıb yaradan adamlarından Aqsaqqalı həmkərlərim dedi, İsmail Sadıqlı, mənim də müəllimim olub, Hüseyin Əhmədoğlu. Qırıq söz ki, mənim şairim yoxdur, mən də uydururam yer gələndə. Sonra o Neymət Qasımoğlu, nədir? Qasımoğlunun adı, o da yaxşı yazır. Bax belə. Sağ olun. İndi yazıb yaradan insanlardan, demək ki, bu kənddə yazıb yaradan insanlardan hal-hazırda bildiklərimizi tanıdığımız tamamdır. Və bu məclisin tanıya bildiklərini sizlərə çatdırdıq. Amma onu da deyim ki, onu da qeyd edeyim ki, əziz tamaşaçılarımız bu kəndin əsas yazarlarından biri bu günləri, hətta ikisi bu məclisdə iştirak eləyir. Və siz də bilin ki, bu günləri bu kənddə biz həmin o bu kəndin, belə deyəcəm, poeziyasının gözünü bura yığmışıq və onlar buradadılar, onlar bu günlərim sizlərlə bərabərdilər. Başlayaq, mən istəyirəm ki, bir Qiyas müəllimin yaradıcılığına da nəzər salaq. Çünki burada gördüyünüz bizim masanın üzərində olan kitabların hər biri Qiyas müəllimin özünə məxsusdur və onun yazıb ərsəyə gətirdiyi kitablardır, sizlərə təqdim etdiyi, oxucularına təqdim etdiyi kitablardır və bu kitabların sahibi bugün bizimlədir və biz onunla bir yerdə isə çalışaq onun da bir yaradıcılığına baş çəkək. Bəli. Yas müəllim. Bəli. Yaxşı. İndi qayıdaq sizin yaradıcılığınıza. Bəli. Sizin yazıb yaratdığınız, qələmə aldığınız, bax bir gözəl misralara bir qayıdaq, bir baş çəkək. Buyurun. Bəli. İnsanın ağlına, zəkasına bax. Düyündən dalaşır savağın üstə. Nə qədər qalasan altını sərin boş qazan yanacaq ocağın üstə. Göz açdım dünyanın üzünə baxdım, yazıb söyləməyə çatmadı vaxtım. Vəfalı dostuma yüzləkə yaxdım bir şeytan fitnəli sarsağın üstə. Çox olub düşünən elmidə dərin kör edib gözünü ağardıb sərin. Bütün yer üzündə cümlə bəşərin yazıram dərdini varağın üstə. Nələr danışıram bu vurha burada? Arif tez anlayar, hikmət var burada. Balıq tamah edir dəryada qurda, asılır boğazdan qarmağın üstə. Qiyas diksinibdir xabdan oyanıb, kiri xəyalı qara boyanıb, elə bil tük üstə durub dayanıb dünyanın talihi barmağın üstə.
Dünya bildiğini eyledi mənə, alışıp yanmağın özümə qaldı. Yüz təşbeh söylədim hikmətlərinə, düşünüb qanmağım özümə qaldı. Qartallar gəldi mi dağa bilmədim, bülbüllər qondu mu bağa bilmədim, yanan səhralara yağa bilmədim, qaralıb dolmağım özümə qaldı. Ürəyim ateşdə, kirpiyim nəmdə, könlümün kamanı hey ötdü bəmdə, açıb gönçələndim tənha çəməndə, saralıb solmağım özümə qaldı. Fikrim özümə eylədi həmlə, oynayıb gülmədim sevinçlə, dəmlə, bu eşqin yolunda kədərlə, qəmlə, aşina olmağım özümə qaldı. Pərvanə çırpındı alışınca şam, düzü bu sirrə də mətəl qalmışam. Dünya, hikmətinə dustaq olmuşam, sükuta dalmağım özümə qaldı. Qiyas kilovdarlı beləymiş qayda, çox olur zəhmətdən almayan fayda. Yönəldim bir çaya, qurudu çayda, qavmı salmağım özümə qaldı. Gəzəydim dünyanı mən qarış-qarış, ömür imkan verə, vaxtım olaydı. Şöhrət istəmirəm qoca dünyadan, kaş ki bir quruca bəxtim olaydı. Gəlib dost olaydı mənlə düşmanım, ona peş qılardım bu şirin canım. Heç kəsə keçməyə qəti yamanım, nəinki qızıldan taxtım olaydı. Bir bağlı yumaqda sökülən qiyas, sərindən dumanı çəkilən qiyas, dəyməmiş meyvəsi tökülən qiyas, zəhmətimə görə haqqım olaydı. Bir bülbül görmüşəm bugün qəfəsdə, ötür qulağımdan nalası getməz, hər kim ağlayarsa eldən ötəri, deyirlər gözünün qarası getməz. Xainin düz işlən olmaz arası, bu dərdin dünyada yoxdur çarası, nədəndir sağalır xəncər yarası, ancaq ki bir dilin yarası getməz. Ədəbli oturub, ədəbli gülən, sevincin elinlə tən yarı bölən, bir dəfə eşidib anlayıb bilən, unudub heç vədə qiyası getməz. Əlbəttə ki, sizin misralarınızı eşidən və sizinlə həmsöhbət olan heç bir kəs sizi unuda bilməz. Çünki Qiyas müəllimin yazdığı hər bir misrada nikbinlik var, hər bir misrada sözün azadlığı var, mənası var və bu günlərimdə onun hər birini biz izləyənlərə təqdim eləyirik ki, onlar da Qiyas Çulovdarlı yaradıcılığından bəhrələnsinlər və həqiqətən mən gözlədiyimdən də çox xoş bu hava yaranır burada və çox gözəl şeirlər bir-birini gətirir. Bəli. Dedikcən gəlir. Bəli, bəli, bu qaynar buraq da qutarası düşür. Və o qaynar buraq artıq gördüyünüz kimi masamızın üzərini belə doldurur. Yazıb yaradan bir insanın yanında əyləşmək, onunla həmsöhbət olmaq inanın ki, insana ruh verir. İnsana çox, necə deyim, onu hansısa bir sözlə ifadə etmək mümkün deyil. Bizim tərəfdə. Qalanlara can sağlı bir aşk səmət var idi. Allah rəhmət eləsin, səmət amin. Təmiz aşkları yıxşırırlar imtihana. Kim qəşək çalıb oxumasa ona qınışqa dəyəsən vermirdilər. Qiymət verirlərmiş. Bu da gedir, nə təhər olursa saz oraya da gedəndilər, kökdən düşür çalmaq səndə. Deyirək, sən qabaq, oğlan, burun yazırsan, kişi tutur bir beş yazırlar. Deyir, gəl çıxaq dağlara gül çiçək edərək. Vurğunun izini öpək qaydaq. Lalədən, nərgizdən biz hörək kələf vurğunun qəbrinə düzək qaydaq. Aşaq zirvələri kəsək bələni, soruşaq ceyranı süzək çəməni, diz çöküb qarşıda öpək vətəni, soruşuq dərdini bilək qaydaq. Davam eləyəcək yaz tamaşaçılarımız, amma burada eyləşən bizim digər qonaqlarımız var. Mən bilmək istəyirəm onlarda əfəruyə necədir? Və bu şeiriyyat aləmi onlara necə, hansı anları bəxş edir, ümumiyyətlə onların ruhunu necə tənzimləyir, necə oxşuyur, bir onlarla həm söhbət olaq və onları da buyur. Bir daha tamaşaçılarımıza təqdim eləyək. Elə birinci əmimizi bir daha tanıyaq. Tahir müəllim. Hə, Tahir müəllimlə bir həm söhbət olaq. Tahir müəllim, necədir məclis? Çox gözəl, çox yaxşı,
Qiyas müəllimin də dediyiniz kimi bu kitablarla hər birində olduğu kimi mən bizdə də var. Qonumda, qonşuda hamısı bəyənir Qiyas müəllimin şeirlərini. Xeyir işlərimizə həmişə aqsaqqal kimi, böyük kimi iştirak eləyir. Çox gözəl, çox yaxşı. Çox sağ olun. Minnətdarım. Və digər qonaqlarımızı da bir tanıyaq. Bir daha tamaşaçılarımıza tanıdaq. Artıq biz tanıyırıq və onların da dinlən bu məclisdə olan bu havanı soruşaq görək. Necədir sizcə? Sağ olun Ələr müəllim. Qiyas cilodarı. Qiyas müəllimi mən çox dərindən tanımamışdım. Bugünə kimi, əmbə bugün çox gözəl mənə təsirat bağışladı. Qiyas müəllimdə dəryadır, Qiyas müəllim. Demək olar ki, dəryadır. Bunu neçə günlərlə, sutkalarla şeylərinə qulaq assaq doymarıq. Sağ olsun, ben minnettarım, büyük gün tanış olmama çok şadam. İndən sonra da bu kişiyle ben dostumu davam ettireceğim. Bəli, hala qohumluqdan da əlavə bahiləcək, ben hala bir şehrə sənətə vurğun adam kimi. Ben bugündən sonra gedirim, özüm lap Gəncəyə gedərəm, lap o gələr buraya. Apararam o kişiyi Kürün qırağına, aşığı da dəvət edirəm, orada dəfələr, biz o maraqlı söhbətlər edirik, ben maraqlı. Bəli, canın sağ olsun. Çok güzel, çok güzel ve diğer qonağımızı da tanıyaq görək. Bu məclis onda hansı bu havanı yaradır? Heç tanışan insan. Çox sağ olun. Əliyar müəllim. Təkrarçılıq olsa da mən Türkiyə TV-nin bütün əməkdaşlarına öz minnətdarlığımı bildirirəm. Çox sağ olun. Və bizim yeri icra nümayəndəsinin Sədr Qurban müəllim mənim haqqımda qısa da olsa məlumat verdi. Və mən özüm Qiyas müəllim dediyi kimi 50-ci ildə buradan köçüb gedib Gəncə şəhərinə. Mənim onda uşaq vaxtım olub, 4 yaşım olub. Amma adını mən çox eşitmişəm. Hətta uzaqdan da olsa qohumumuzdur. Qohumuq və bu kişi də mənim atamın həm xalası oldu bu bəli. Həyatında oturduğumuz, həm də Qudayaq, bunun qızı mənim kiçik qardaşımdır. Bu belə qaldı mənim münasibətim şeirə, saza, sözə çox gözəldir. Amma bu mənada gözəldir ki, gözəl yaza. Gözəl şeirə gözəl münasibətim var. Gözəl musiqiyə gözəl münasibətim var. Və mən bugün xoşbəxtəm, həm də sizə minnətdarlığımı bildirirəm ki, mən əyanı sürətdə tanımırdım Qiyas müəllimi. Qiyabı sürətdə işləmişdim. İndi çox xoşbəxtəm ki, Qiyas müəllimlə belə yaxından tanış oldum. Uzaq qohumluğu, yaxın tanışlığı. Və bilirsiniz, şair bir növ belədir də mənim fikrimcə. Nazim Hikmət deyir ki, xoşbəxt o kəsdir ki, işdən evə tələsə, evdən işə tələsə. Ancaq mən onu inkar etmirəm və mən də deyirəm ki, gözəl şair dünyanın ən xoşbəxt insanıdır. Və Qiyas müəllim də həmin şairlərdəndir. Və şəxsən Böyük Səməd Vurğun Azərbaycan şeirindən sonra heç nə yazmasa da, yenə bu Azərbaycan xalqının, dünya xalqlarının şairi olardı. Mən də eləcə, indi özüm qulaq astım, Qiyas müəllimin dedikləri şeirlərdə qulaq astım, kitabını az da olsa vərəqlədim. Və inanın ki, məndə çox gözəl təəssürat yaratdı. Belə. Çox gözəl. Və inanıram ki, bu təsirat axıra qədər bizimlə olacaq, sonluğa qədər bizimlə olacaq və biz bu günləri sazlı, sözlü, şeiriyyatlı bir məclisdəyik və bizim tərəflər teli layihəsi necə ki kəndləri gəzir, axtarır və onları sizdən daha yaxından tanış etdiyi kimi həmin kəndin yazıb yaradan insanlarını, tanınmış insanların, tanınmış şəxsiyyətlərin də sizinlə daha yaxından tanış edir. Və onlardan biri bu günlərim Cilovdarlı kəndinin yazıb yaradan və tanınmış insanlarından biri, gözəl, həm də ki, sənətə, sözə, insanlığa qiymət verən bir insanı bu günlərim sizinlə tanış edirik və sizlərə tanıdırıq. Qiyas müəllim, artıq tamaşaçılarımız da maraqlıdır ki, biz kitab-kitab deyirik və artıq Qiyas müəllimin hansı kitabların işıq üzü gördüyünü artıq tamaşaçılarımıza biz çatdırmadıq. Mən istərdim ki, kitablar haqqında da məlumat verək ki, bizim tərəfləri izləyənlər bu verilişdən sonra həmin kitabları necə əldə etsinlər və əldə etdikdə hansı kitabları əldə etsinlər? Buyurun. Mən deyim ki, sizə Əliyar müəllim, mənim kitablarım qalmayıb. 7 kitabım çıxıbdır. O 7 kitabdan
birinci, ikinci, üçüncü kitaptan təmiz yoxdur məndə, səmimidir. Qalanların da gətirdim, onda rayonda da payladım. Elə orada burada dosta tanışa istəyənə verirəm, pulsuz təmənnasız deyirəm, qoy aparsın oxusun. Yəni mən pul xatirinə kitab yazmamışam. Elə döşüyüb yazıram, kitab da çıxanda verirəm. Hal-hazırda gedir kitab müəllimiyəm, müəllifiyəm və nə qədər şeir istəsəniz mən sizə deyə bilərəm sabaha kimi. Bizim tərəfdən. Çox sağ olun Aşıq, minnətdarıq sizə. Çox gözəl bir ifaydı. Çox sağ olun ki, Qiyas müəllim, bax bu cür gözəl misraları qələm almışsınız. Minnətdarıq sizə və bu günlərim bu məclisdə olduğumuz vaxtı necə keçirdik mən hələ də bilmirəm. İnanın ki, bu şeiriyyatın abu havası məni tam olaraq deyək ki, öz xəyallarımdan uzaqlaşdırıb və vaxtı necə gəlib keçdiyini belə bilmədik. Əziz tamaşaçılarımız, artıq bu məclisdə yekunlaşdırmaq ərəfəsindəyik. Onun üçün də bir daha burada əyləşən qonaqlarımızın hər birinə öz minnətdarımı bildirəm. Müəllimə çox sağ olun deyirəm. Sağ olun. Bizi bu məclisə, bu məkana gətirdiyi üçün. Sağ olsun. Və sizə çox sağ olun deyirəm ki, burada bizimləsiniz. Və Qiyas müəllim, sizə çox sağ olun ki, o əbədi dostluğumuzu yenə yaşadırsınız, yenə varıq. Sağ ol, çox sağ olun. Və inşallah da hər zamanda mən bilirəm ki, mənim bir şair əmim, dayım və ən əsası bir dostum var. Bəli. Bizim tərəfdən. Dağların başından duman çəkilsə, aydınlıq bürüyər ana vətəni. Buludlar gözünün yaşını silsə, gül çiçək bəzəyir.